Tu le croyais à l'heure. Tamam, sos düzeldi bu iş. Biraz zeytinyağı. Biraz çekotu. Biraz pul biber. Biraz kara yoğurt. Biraz tuz. Biraz sarkök. Bunları karıştırırız.
sağ ol. Ha. Vururuq üstünə, palqalayırıq, qoyuruq toqqamıza. Döşətini. Buyuruq, pişir. Rəsim, alaq. Geçin üstə pişsin. Artıq.
Bəli, 3 stəkan şərbətdən ötəri bir su. 1 stəkan. Stəkan su. Su. Qoyuruq 3 dilim də limon. Altı stəkan un götürürük şirniyyatımıza. Üçü. Beş. Altı. Altı stəkan un. Yarım çay qaşığı duz. İki yumurta. İki xörək qaşığı. Üzüm sirkəsi. Dörd xörək qaşığı duru yağ. Dörd. Güzəlli, milli su. İndi xəmirimizi yoğururuq. Filemiz pişirdi. Onu götürürəm. Çıxardı.
xəmiri qarğıdal nişastası ilə açıq yuxasın. Buz çəkilmişi pesuqla qatılmış, içi hazırdır paxlavamıza. Thank you.
Şimdi koyuyoruz pişmeye. Biraz simetan, biraz mayonez. Karıştırır o. Güzel yarım. Kaşığı götür. Biraz tuz, biraz istiyor. Şimdi karıştırır. Şərbətimiz soyuq olmalıdır. Paxlava qaynar. Onda xırt-xırt olur.
Bundan yemiş. Bunu kadar yiyeyim ben. De sağ ol. Asma. Çok güzel. Şimdi parmakları da yağlıysa ne ona göre? Bu da sayamadı o. Sayabildi. Tamam, benim bir herhalde. Ha? Şimdi sanki priz bir yer, canım da.
Thank you.
işləmişsən xəmrin yoğurma. Necə də duru yağvırırıq. Ya Allah. Ne? Bu sen besti. Ben onu da vereceğim. Bir bura koyacağım. Thank you.
yağı et, 4 tane yuxa yağı et kızım. Acı onda bu, yeni keserik. Da lale her işteler. Nene kesti. Balamı yuxalar. Sağ olun. İndi. Nasıl istiyorsun da çekin? Evet, üstü otunu da vuram. İşte pul biber vuram. Xəstə olanda beləsi yemək pişirilir ərişdə. Açca. Çünkü qazanım balacadır. Bu bəsdir. Bir damcı. Bu 5 stəkan yarım kilo. Yarım kilo. İndi bunu doğrayıram bura belə. Əlimiz də belə ur eləyirik. Yarım kilo un.
400 gram da yağ, tereyağı. Şimdi 160 gram su. Bir başka vanil. Götür. Bir horek kaşığı sirke. Çay kaşığın ucunda tuz. Sağ ol. Yine xəmir yoğururuz. Bunu da götürmez, sağ ol. Bir sıxma pesuq da var. Gözə yarı. Bir əcə də. Bəsdir. Yine xəmirə qarq qoyuruq soyuducuya. Elə deyirəm ki, lazım elə qoy ki, yastı yerə donusun. Hı. 600 ml su. 300 gram da pesuq. Beş dənə qırmızı alma. Hə, bu gəldi. İndi lalənin yeməyini sən öz yeməyinə verim lalə sən. Bunu yeyən adam xəstə olmur. Həmişə sağlam olur. Yiyin baxın görün elə dadı nə tərdi, nə gözəldir. Qaynadı. Vereyim size turşu verim uşaqlar. Gel tarzım. Kasana gel. İsteyende yeni al. Muş olsun. Ye. Yağından çıxıb da ayıca. Yövəti niyə yemirsiniz? Mən yiyirəm. Bir lalik götür. Həmçində var. Deməli suyumuz qaynayır. 5 dənə almanı burada doğruyur. 1 dəqiqə saxlayırıq şərbətdə.
Güzel.
şefsiz. Neden? Biraz personel.